Mərkəzi prospekt yoldan gördüyünüz kimi cəmi 100 metrlik məsafədə yerləşən şəxsi yaşam məqsədi üçün inşa olunmuş belə bir gözəl 3 otaqlı hündür zirzəmisi olan bir həyət evini sizlərə təqdim edirəm. Dəyərli izləyicilərimiz, Masazır qəsəbəsində Kontakt Home-un yaxınlığında yerləşən tam yaşayışlı və qismən əşyaları ilə birlikdə satılan sizlərə çox gözəl, səliqəli təmirli bir həyət evini təqdim edirəm. İki avtomobil həyətə tam rahat şəkildə daxil ola bilir. Ehtiyat su çəni var evin arxasında. Qazı, suyu, işığı, kanalizasiyası var. Ev sahibi çox gözəl şərait qurub bu evdə. Yəni alan şəxs heç bir xərc çəkməyəcək. İnternetindən tutmuş hər bir şəraitə çəkilib çox gözəl şəraiti olan, vəziyyəti olan bir evdir. Bu evin alt hissəsidir. Yəni zirzəmi kimi istifadə olunur. Atmalar gördüyünüz kimi yaxın-yaxın atılıb, qoşa daşla tikilib, kubik tikilibdir, kombisi var. Bir daha da qeyd edirəm, Masazır qəsəbəsində prospekt yoldan 100 metrlik məsafədə yerləşir. Kontakt Home-la üzbəüz küçədə yerləşir. Videonun əvvəlində də sizlərə təqdim etdiyim yer, yəni o binalar mərkəzi prospekt yolun kənarında yerləşir. Və qalxıq evimizin daxili hissəsi ilə tanış olaq. Evdə qismən əşyalarla birlikdə satılır. Elektronika çıxacaq və mebellərin bir neçəsi qalacaq. İndi gələrsiniz ev sahibi ilə danışarsınız, nə qalacaq, nə çıxacaq. Təmiri çox gözəl, çox səliqəlidir. Stil sistemi kombi vasitəsilədir. Burada yerləşir gözəl, geniş bir mətbəxi. Mətbəx doğrudan da çox gözəl, çox səliqəlidir. Qiymət 66 min startlı qiymətdir. Sənəd çıxarışdır. Torpağın çıxarışı əsasında tam notarial qaydada istənilən notariusda, istənilən asan xidmətdə alqı-satqı olacaq. Otaqların da genişliyi çox gözəl, çox yaxşıdır. Burada bizdə yerləşir növbəti yataq otağı. Kiçik yataq otağıdır. Hörmətli izləyicilərimiz, 66 min manatdır. İnşallah gələrsiniz, ev sahibi indirim edər. Bu evə sahib olarsınız. Ev səliqəli evdir. Yerləşmə yeri yola yaxındır. Yaxınlığında da yəni, yaşayış üçün hər bir şəraiti var. Burası evin qonaq otağıdır. Evə daxil olduqda qonaq otağı, otaqlara bölgü qonaq otağı vasitəsilədir. Tavanacan yığılmış mətbəx mebeli, elektronika çıxacaq. Təbii ki, tam əşyalı da bu evə sahib ola bilərsiniz. İndi bu əşyaların qiyməti hesablanacaq, evdən nə qalacaq, nə çıxacaq. Gözəl, şirin, əla bir 3 otaqlı həyət evidir və hündür zirzəmisi var. İki maşın da həyətə daxil ola bilir. Qaz, su, işıq, kanalizasiya var. Təkrar-təkrar qeyd edirəm ki, yəni diqqətlə baxın, heç bir qaranlıq yeri qalmasın. Hardasa prospekt yoldan 100 metrlik, yəni Quruntavoy Şebilli məsafədədir. Yolun solundadır. Şəhərdən gəldikdə yolun solundadır. Kontakt Home-la üzbəüz küçədədir. Ətraf tam yaşayış olan bir yerdir və bu qədər. Sənədlər də çıxarışdır. Birbaşa notarial qaydada alqı-satqı olacaq. Sağ olun.